Xüsusi karantin rejimi dövründə ölkədə fəaliyyət göstərən bütün təhsil müəssisələrində fevralın 1-dən etibarən tədris və təhsil-tərbiyə prosesinin əyəni formada təşkili sanitari epidemioloji vəziyyətlə bağlı Azərbaycan Respublikasının Baş Dövlət Sanitariya Həkiminin və ya Səhiyyə Nazirliyinin gigiyena və epidemiologiya mərkəzinin müvafiq rəylərinə əsasında Təhsil Nazirliyinin qərarına əsasən təhsil pillələri və səviyyələri üzrə mərhələli şəkildə təmin ediləcək Məyin edilib ki, Təhsil Nazirliyi tərəfindən qərarın birinci hissəsinə uyğun olaraq tədris və təhsil-tərbiyə prosesinin əyani formada aparılmasının bərpası və ya dayandırılması barədə qərar qəbul edildiyi halda, tabeliyində təhsil müəssisələri olan digər icra hakimiyyəti orqanları, dövlət mülkiyyətində olan və ya paylarının nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslər və özəl təhsil müəssisələrinin təsisçiləri də tabeliliklərində olan təhsil müəssisələrinə münasibətdə eyni qərarlar qəbul edirlər. Xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təhsil-tərbiyə prosesinin təşkili Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş. Xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təhsil-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun tənzimlənir.